Real TV Antalya'dan haber verir. Ötən gün Türkiye Prezidenti Azerbaycan'a resmi seferi başa çatdıqdan sonra Antalya'ya yola düştü. Bugün ve sabah ümumiyyətlə deməli, iyun ayının 20-sinə qədər Antalya'da çok önemli görüşler ve tedbirler olacak. Bugün Antalya'da Belek'də artık Cənub-Şərqi Avropa Əməkdaşlıq Prosesi zirvəsi öz işinə başlayıb. Az öncə Türkiye'nin Xarici İşlər Naziri bu prosese katılan üzv ülkelerin Xarici İşlər Nazirini karşıladı ve ötən gün akşamdan artık Xarici İşlər Nazirlerinin Türkiye Antalya'ya gelişi baş tutmuştu. İlk olarak Albanya ve Montenegro Xarici İşlər Nazirleri Bələyə geldi ve burada görüntülərdən izlediğiniz kimi Xarici İşlər Naziri Mövlud Çavuşoğlu ile üç tərəfli ve tek tərəfli görüşler keçirdiler. Günün ikinci yarısında isə Türkiye Prezidenti Recep Tayyip Erdoğan bu zirvədə çıxış eləyəcək və müəyyən müzakirələr aparılacaq. Ötən gün Türkiye'nin Xarici İşlər Naziri Cənub-Şərqi Avropa Əməkdaşlıq Prosesi barədə açıqlama etmişdi və bildirdi ki, zirviyə 8 ölkədən dövlət hükümət başçıları katılacak. 9 ülkenin Xarici İşlər Nazirleri de nazirlerin görüşünde iştirak edecek ve bundan başka iclaslarda, yani bu zirve zamanı keçirilen iclaslarda bölgedeki ümumi vəziyyət ve son inkişaflar müzakirə edilecek. Bölgenin gelecek 10 il için iqtisadiyyat ve inkişaf hedeflerini müeyyənləşdirən Cənub Şərqi Avropa 2030 strateji sənədi de zirvede kabul edilecek. Bu barədə elə ötən gün Türkiye'nin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu danışmışdı. Dediğim kimi bugün Cənub-Şərqi Avropa Əməkdaşlıq Prosesi zirvəsi öz işinə başlayır və sabah, yəni 18 iyundan 20 iyuna qədər artıq Antalya Diplomatiya Forumu öz işinə başlayacaq və bu forum çərçivəsində də bir çox məsələlər müzakirə ediləcək. Forumda iştirak edəcək Xarici İşlər Nazirləri ilə bağlı əldə etdiyimiz bir məlumat var. Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov, eləcə də İran Xarici İşlər Naziri və Gürcüstan İran Xarici İşlər Nazirlərinin də bu Antalya Diplomatiya Forumunda iştirak edəcəyi gözlənilir. Lakin onlar Antalya'ya gələcək mi, yoxsa video konferans formatı ilə mi qoşulacaqlar? Bu barədə hələ ki tam təfərrüatlı açıqlama yoxdur. Bundan başqa Azraf Hacıyev, Qara Dəniz İqtisadi Əməkdaşlıq Təşkilatı Parlament Asambleyasının baş katibi də Antalya Diplomatiya Forumunda iştirak eləyəcək. Real TV olaraq bu forumu və Cənub-Şərqi Avropa ölkələrinin deməli, əməkdaşlıq prosesi zirvəsini də yaxından izləyirik.